səhifəni dedik, insert-dən 4 tipdə vərəq əlavə edə bilərik. İşçi səhifə, diaqram səhifəsi, makros səhifəsi və dialog səhifəsi. Bu adları yadınızda qalsın. Digər əmrlər lazım deyil, düzdür. Delete nəsələrcəyik, rename ilə adını dəyişərik, move or copy ilə yerini dəyişərik və ya kopyasını apararıq səhifənin. Bunların parol qoymaq olur. Tab kalenin tab rəngini, yəni arxa fon rəngini baxın, belə dəyişmək mümkündür. Hide ilə gizlətmək mümkündür səhifəni, unhide ilə də göstərmək mümkündür. Select all sheets-də bütün səhifələri seçir. Normalda bax, bu səhifəni seçmişəmsə yuxarısında xətt olur. Bunu seçmişəmsə baxın yuxarısında xətt olur. Amma select all sheets deyəndə hamısı seçilmiş olur. Düzdür, burada xətti göstərsə belə hamısı seçilib bu formada göstərir. Sonra keçək, başqa nə deyəcəm sizə? Hə, səhifə adı ilə bağlı bəzi parametrləri deyəcəm. Deməli, tutaq ki, mən bu səhifəni silmək istəyirəm. Gəlin bu. Dön, silək bu səhifəni. Aha, bu səhifədir. Adını dəyişmək istəyirəm, boş qoymaq istəyirəm, boş saxlansın istəyirəm. Enter vururam, baxın, boş qoymadım. Nəsə bir bildiriş çıxartdı. Nə deyir bu? Deyir ki, Excel-də İşçi səhifənin adında 31 simvoldan artıq simvol yazmaq mümkün deyil. Maksimum 31 simvol yazmaq olar. Və eyni zamanda səhifənin adında ancaq bu işarələrdən istifadə etmək olmaz. 2 nöqtə, sağa sola slash, sual işarəsi, ulduz və kvadrat mötərizələr. Bunları istifadə etmək olmaz. İndi baxın, bura tutaq ki, slash yazmaq istəyəcəm. Baxın, slash-ı vururam, yazmır. Və ya bunu bağlayayım. Baxın, slash yazmaq istəyirəm. Vururam əslində slash klavişini, amma yazmır. Aha. Daha sonra, bir də nə demək olmaz? Boş saxlamaq olmaz. Səhifənin adı belə boş qala bilməz. 31 simvoldan çox olmaz. Bu işarələrdən istifadə etmək olmaz. Və boş saxlamaq mümkün deyil. Bu da səhifə adı ilə bağlı olan bizim qaydalarımız. Sonra nə edirik? Keçirik artıq işçi sahə haqqında məlumat vermək. Baxın, işçi sahə, yəni Excel-də bu səhifə ki var, hal-hazırda DFC yazmışıq, bu səhifə sütunlardan, sətirlərdən, xanalardan ibarət, düzdürmü? Sütunlar ingilis əlifbasının hərfləri ilə adlandırılır. İngilis əlifbasının hərfləri ilə adlandırılır. Düzdür, əlifba Z-də bitsə belə, baxın, Z-də bitməyəcək. Bu Z-dən sonra əlifbanın ilk hərfi digər hərflərlə kombinasiya yaradır. İki hərfli, hətta üç hərfli kombinasiyalar yaradır. Görürsünüz nə qədər sütunlar var? Hələ gedir. Hələ gedir. Hara qədər gedəcək? Onu artıq belə gedə bilmərik. Ən sonuncu indi sütuna gedim. Sizə göstərim hansı sütundur. Kontrolun bir yerdə, baxın, kontrol düyməsini basılı saxlayıram. Sonra da gedirəm sütunun, daha doğrusu kurs klaviaturanın üzərindəki sağa doğru işarəsini vururam. Çünki baxın, sağa getmək istəyirəm və ən sağdakına baxmaq istəyirəm. Kontrolla sağa doğru oxşarəsini vurdum, ən sağdakı sütuna gəlmiş oldu. Hansıdır ən son sütun? XFD sütunu. Excel-in, baxın, bir Excel səhifəsinin ən sonuncu sütunu XFD adlanır. Adı XFD. İndi ən birinci sütuna, yəni A sütununa qayıtmaq istəyirəm. Onda da kontrolla sola doğru oxşarəsini vuracağım ki, ən sola getmiş olsun. Gəldi ən soldakı sütuna. Sayı nə qədərdir? Sütunların sayı 2 üstündə 14-dür. 2 üstə 14, görün necə bir böyük bir ədəddir. Sətirlərə baxaq. Sətirlər rəqəmlərlə işarələnib. Baxın, sətrin adının üstündən və ya sütunun adının üstündən vuranda bir tök seçilir. Sətirlər bəs neçə dənədir? Buna baxmaq üçün isə nə edirəm? Kontrolla və aşağı getməliyəm də aşağı getdikcə artır. Kontrolla üzü aşağı doğru oxşarəsini vururam. Gəlir Excel səhifəsinin ən sonuncu sətrinə. Bir Excel səhifəsində 1.048.576 dənə sətir var. 2 üstü 20 deməkdir bu. 2 üstü 20 dənə sətir var demək. 2 üstündə 14 dənə də sütun var idi. Düzdür, bunlar yadımızda qalsın. Vəsaitin içində də var hamısı. Sonra bunları bildik artıq ki, işçi sahəmiz sütunlardan, sətirlərdən ibarət. Və sütun və sətrin kəsişməsində yerləşən xanalardan ibarət. Xananın tərifi yadda qalsın. Xana Excel səhifəsindəki sütun və sətirlərin kəsişməsindən yaranan obyektə deyilir. Və Excel-in minimal obyektidir. Excel-in ən minimal obyekti oldu xana. Bax, nümunə, bayaq testi yoxlayanda Word-un minimal obyektini soruşurdu. Nə götürdük? Simvol düzdür.
Excel'in de minimal obyekti xana hesab olunur. Bunlar yadda qalsın. Sonra nəyi danışacağıq? Ha, Excel'de xanaların ünvanları var. Hər bir xananın ünvanı var. Misal üçün, bu xananın üstünde bir dəfə vurdum. Xana aktivdir. Harada yerleşik bu xana? Y sütununda 4 sətrində yerleşik. Deməli, bu xananın ünvanı Y4 adlanır. Y4. Veya bu xananın üzerine vurmuşam. L sütunundadır. 8-ci sətirdədir. Deməli, xananın ünvanı L8'dir. Bu qayda yadda qalsın ki, həmişə ünvanı oxuyanda birinci sütunu, sonra sətri demək lazımdır. Veya birinci hərflər gəlməlidir, sonra sətirlər gəlməlidir. Ünvanı hər dəfə belə gəlib oxumaq lazım deyil. Ünvan qutusu var burada. Bayaq dedim, name box, ad qutusu, ünvan qutusu. Hansı xananı seçsəz, hansı xananın üzerinde dayansaz, o xananın ünvanı bu ünvan qutusunun içerisinde qeyd olunacaq. Baxın, belə bir formada qeyd olunur. Aha, hansının üzerine gedirsə, orada göstərir. Bununla bağlı suallar düşür qəbulda, soruşur ki, misal üçün, aşağıdakılardan hansı doğru ünvandır veya doğru olmayan ünvanı seçin. Bu tipli suallar olur. Ona göre dikkatli olun. Size yeni link atıram. Boşluğu tutacaksın. Bunu bağlayalım.